Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Azərbaycanda dəhşətli qəza, 2 məktəbli öldü, 1 yaralı var. Cinayət işi açıldı. Şəki Zaqatala Regional Təhsil İdarəsi Zaqatalada 3 məktəblini avtomobil vurması ilə bağlı məlumat yayıb. APAYA istinadən bildirir ki, fevralın 8-də Zaqatala rayonu Göyəmkənd tam orta məktəbinin 5-ci sinif şagirdləri olan İbrahimzadə İbrahim Əzizoğlu, İsayev Ramazan Babəkoğlu və Permadov Kamal Elçinoğlunu dərs məşğələləri qurtardıqdan sonra evə qayıdarkən yolda avtomobil vurub. Məktəblilərdən ikisi, İsayev Ramazan Babəkoğlu və Permadov Kamal Elçinoğlu elə hadisə yerindəcə dünyasını dəyişiblər. İbrahimzadə İbrahim Əzizoğlu isə Zaqatala rayon mərkəzi xəstəxanasının reanimasiya şöbəsinə yerləşdirilib və vəziyyəti ağır olaraq qalır.